canım sevgili mahbubim anam, anam. Vatanımdır, vatanımdır, vatanım. Vatanı sevmeyen insan olmaz. Fariz'in gözəl günlərində, Farizin çətin günlərində çalışmışıq ki, mən və mənim dostlarım, idmançılarımız onun yanında olub. Ona görə də bugün mən buradayam, təbrik edirəm əziz qardaşımı. Mənə elə gəlir ki, biz indi hamımız keçəcəyik zala və əminəm ki, film çox gözəl olacaq. Ona görə ki, belə adamların haqqında çəkilən film başqa cür ola bilməz. O öz nailiyyətiylə həm Azərbaycan idmanına, həm idmançılarına, həm Azərbaycan boksuna nümunə olmağa layiq hərəkətlər elədi. Yəni, göstərdi ki, yəni, bu cürdə çətinlikdən sonra da nəticələr əldə eləmək olar. Farizdən mən elə hesab edirəm ki, Fariz tək idmançı kimi yox və bugündən sonra da Fariz boks mütəxəssisi kimi Azərbaycan boksuna, Azərbaycan idmanına böyük xeyirlər verəcək. Mən yəqin dediklərimi heç kəs deməyib, çünki Fariz barəsində çox danışmaq olar. Ancaq Farizin bir tərəfində deyəcəm, bu günləri biz Farizi boksçu kimi tanıyırıq. Boksdan ilk profesionallar arasında, peşəkarlar arasında dünya çempionumuzdur. Amma bunu biləsiniz ki, ilk öncə Fariz karate ilə məşğul idi. Və uzun illər karate ilə məşğul idi, dəfələrlə Azərbaycan çempionu olmuşdu. Və bu günlərdə maşallah, maşallah Fariz artıq dünyada öz yerini tapdı və ən əsas odur ki, Fariz bu yaşında profesionallar arasında, yenə də peşəkarlar arasında dünya çempionu oldu. İdman aləminin parlaq nümayəndələrini, sənətçi dostlarımızı, necə nümayəndələrimizə təşəkkürümü bildirirəm Fariz bəyərlərindən ki, bugün bizdən bərabərdirlər və bugünkü tədbiri işıqlandıracaqlar. Alqışlarımızla bizim əsas qəhrəmanı salamlayaq. Təbrik edək, uğurlar arzu edək bundan sonra da. Arzu edirik ki, bu bir mərhələ olsun. Bundan sonra artıq növbəti uğurlara Fariz imza atsın. Bir son olaraq sizə film haqqında məlumat vermək istəyirəm. Təxminən 30 dəqiqəlik bir filmdir. Məncə bundan artıq da xronometrajı dəqiqələrin saatları ola bilərdi, amma yaradıcı heyət çalışdı ki, elə yarım saat ərzində bizim əziz dostumuz Azərbaycanın çox peşəkar, idmançısı və dəyərli bir vətəndaşı haqqında məhz 30 dəqiqə ərzində çəkilən filmdə fikirlər söylənəcək və bütün əziyyəti keçən, yaradıcı heyətdə çalışan insanlara, eyni zamanda filmdə iştirak edənlərə təşəkkürümüzü bildiririk. Parlaq peşəkar boksçularından biri və peşəkar boks üzrə ilk dünya çempionu Fariz Məmmədova həsr olunub bugünkü filmimiz və təqdimatın əvvəlində Beynəlxalq Avrasiya Mətbuat Fondunun prezidenti Umut Mirzayeva söz vermək istəyir. Mütləq, buyurun, salamlayın sizi. Təşəkkür edirəm, əmin. Mən də hər birinizi salamlayıram. Mənim üçün çox şərəflidir ki, bugün burada bu auditoriyada təşkilatçı olaraq sizin qarşınızda çıxış edirəm. Vaxtınızı çox almayacağım. Bizim deməli olduğumuz fikirlər, ürəyimizdən keçən niyyət, hamısı demək olar ki, filmdə öz əksini tapıbdır. Qayıdış, böyük qayıdış, hər şeydən əvvəl qeyd etməliyəm ki, Ulu Öndərin adı ilə bağlıdır. Biz itirdiyimiz mövqələri səngər-səngər, qarış-qarış biz qaytarmaq zorundayıq və buna borcluyuq. Bu cəngavərliyin birini də
Fariz müəllimin timsalında müşahidə elədim. Onu efirlərdən tanıdım. Onun döyüş ringinə çıxdığı məqamlardan tanıdım və sonra bizim tanışlığımız oldu. Dostluğumuz başladı. O yüzden de ben hesap edelim ki, bu tür şücayetler, bu tür kahramanlıklar ictimailəşməlidir. Cəmiyyətimizə, insanlarımıza təqdim olunmalıdır və daha çox təbliğ olunmalıdır. Və mən istərdim ki, bugün xüsusi olaraq göstərdiyi dəstəyə görə Qəbələ İdman Klubuna öz təşəkkürümü bildirim. Mən istərdim ki, İrmə daha çox yer verək, sonra indi ürəyimizdən keçənləri bir daha qeyd edək. Buyurun. Və öz komandama, mənlə birlikdə çalışan filmdə əlçək olan yoldaşlara təşəkkür edirəm ki, bu az çəkmədi, bir, haradasa bir 7-8 ay çəkiliş oldu. Bütün məşqləri, rayonlar çəkdik, hamısını topladık materialları və buna görə öz komandama təşəkkür edirəm. Və mən bugün fəxr edirəm ki, Fariz Məmmədov film çəkmişəm. Deyəsək, yaxından tanımlarım. Çox kiçik yaşlarında mənim yanımdadır və onun
döyüşdə əzmkar olduğu hələ o vaxtki dövrlərdən hiss olunurdu. Təbii ki, filmə baxdıq, mən yaradıcı heyətin həqiqətən bu məsulunu yüksək qiymətləndirirəm, onlara öz minnətdarlığımı bildirirəm. Doğrudan da ibrətamiz, gələcək nəsillər üçün tarixi bir filmdir. Mən düşünürəm, bu filmlərin sayını artırmaq lazımdır gənclərimiz üçün. O gənclərimiz sağlam ruhda böyüsünlər, gənclərimiz hər zaman vətənə, dövlətə bağlı ruhda olsunlar. Bax, belə filmlərin əlbəttə ki, sayının çox olması bizim üçün çox vacibdir. Ona görə də bir daha elə İcman İctimaiyyəti adından fürsətdən istifadə edib bütün yaradıcı heyətdə əziyyət çəkən hər bir kəsə minnətdarlığımı bildirmək istəyirəm. Təbii ki, burada Fariz özü də öz müsahibələrində, filmdə qeyd elədi. Yəqin ki, belə də var ki, məhz Farizin Qarabağda böyülməsi, onun kiçik yaşlarında səngərlərdə olması, onun tamamilə təqli, döyüşkən, əzimkar, iradəli, ən mərd xüsusiyyətləri onda formalaşdırmışdır. Ona görə də Fariz bax, nəticə itibarı ilə belə bir döyüşçü olmuşdur. Və mən bir daha fürsətdən istifadə edib, ilin yekunudur, bayaq mən qeyd elədim. Olsun ki, bu tərkibdə burada deyirəm, dəyərli İcman İctimaiyyəti nümayəndələri, millətimizin qəhrəman evladları eləşir, belə fürsətdən istifadə edib, yeni ildə yeni uğurlar arzu edirəm. Ağdam rayonunun keçmiş icra başçısı, Ağdamın və Qarabağın hörmətli ağsaqqalı Nizami Sadıqov. Sizi salamlayıb. Mən də tərfi işlərəsələrini salamlayıram. İştirakınıza görə hər birinizə minnətdarlığımı bildirirəm. Bugün mən burada elə bir tədbir keçirdi ki, bu tədbiri burada yığışanlar Azərbaycan əhalisi hamısı sevinclə qarşılayacaq. Axşam yəqin ki, informasiyaları əhali qəbul edəndən sonra ona görə ki, Fariz Məmmədov bütün Azərbaycan xalqının, öz elinin obasının şərəf gətirmiş bir insandır və hamımız ondan bir fəxr etmişik. Bildim ki, Fariz Məmmədov erməni əsirli bir boksçunun üzərində qələbə çalıb Almaniya şəhərində. Yəqin ki, bilirsiniz, uzun illərdir ki, o vaxtlarda Salman 17 olarkən aldım, rayonunun 70%-ı erməni işğalçıları tərəfindən işğal olunur. Əhalimizin elə belə sevilməsi üçün, şadlanması üçün əhəmiyyətli bir səbəb olmurdu uzun illərdir. Ancaq Farizin bu qələbəsi bizi çox sevindirirdi. Ona görə də mən belə hesab etdim ki, rayonda böyük bir tədbir keçərək, Fariz Məmmədovu Ağdama dəvət edərək və əhalimiz bu Fariz Məmmədovun özünün iştirakı ilə video kasetdə bu qələbəni izləsin. Sizdən də kəsə qoşulan Fariz Ürəkdən təbrik edirəm. Fariz sonradan da çox əziyyətli yollar keçib, daha da bir daha idmana qayıtmağı. Oradan da özü bir sensasiyadır. Fariqət ürəkdən sevirəm ki, bugün bizi bura yığıb, belə bir film izləmək durumumuzun üçün. Təbrik edirəm. Çox sağ olun. Farizin filmi doğrudan, yəni bu əziyyəti filmdə çox yüksək səviyyədə göstəriblər və adam doğrudan da təzədən yaşamaq istəyir, təzədən deyir, mən nəsə edəyim, yəni bu doğrudan da dəyərdir filmdir. Çünki burada nə danışmamızı təkrar olacaq. Cavanlar üçün, doğrudan gələcək nəsil üçün bu, film, yəni insanı düşməyə qoymayacaq, həmişə çalışmağa məcbur edəcək. Bu filmdə o ruhlandıracaq. Kim bizim diyarda qoysa yadigar hər gürəyində daim an yaşar yollarım ömürdən kəsəmin bahar o mərdi dünyada unutmaq olmaz Farizin əziyyətin unutmaq olmaz.
Və buyursun Fariz Məmmədov. Hər birinizin həqiqətən çox qəlbimdən, ruhumdan salamlayıram, hoş gəldin deyirsiniz. Qızıl vaxtlarınızdan, olmayan vaxtlarınızdan vaxt qalıb gəlir. İştirak etdiniz, həqiqətən çox qurum duydum. Mən inanmazdım, çünki elə auditoriya bu qədər zaman olacaq. Mən həqiqətən deyirəm, səmimi deyirəm, siz olmasaydınız, mən o çətinliklərdən sonra cəmiyyətə qədər olmazdım. Siz Azərbaycanlılarım, millətim, idmançılarım, dövlətimizin məmurları, millət vəkilləri, sizə mən hətta hapishanada olanda diqqətiniz hər zaman üstündə olur. Mətbuat işlər, media işlər, heç bir zaman mənə unutmayıblar. O sevgi, o qayrı olmasaydı bu günlərim mən sizin qarşınızda bu çıxışlar edilməzdim. Təşəkkür dillə deyilib, qəlblə təsdiq edib, əməllə göstərilməlidir. Mən sadəcə dua edirəm ki, Allah bizə nəsib etsin, hər birimizə təşəkkürümü edin, qəlbimdə təsdiq edirəm və əməllimdə bunu sizə göstərim. Əziz idmançılarımız, millət vəkillərimiz, federasiya başçılarımız, dostlarım, hamınızı xeyirəm, sevirəm, çox sağ olun. Allah sizi sevsin, sağ olun ki varsınız. Siz olmalısınız. İlk növbədə Fariz qardaşı təbrik edirəm. Bundan da böyük uğurları olsun. Fariz bizim həmişə sevib seçilib idmançımız və dostumuz olub. Və mən Farizə həyatda uzun ömür can sağlığı arzu edirəm və işlərində uğurlar arzu edirəm. Və bizim dostluğumuz uşaq yaşlarımızdan olub, 14-15 yaşından tanışdığımız və dostluğumuz davam edir və ürəkdən təbrik edirəm. Çox gözəl oldu və filmi bəyəndik. Hamıya təşəkkürlər. Bilirsiniz, burada ən əsas məqam ondan ibarətdir ki, nəyi vurğulamaq istərdim mən. Filmdə də bunu bir neçə dəfə vurğuladılar. Farizin filmin adı olduğu kimi, böyük qayıdışı. O yıxılandan sonra, insanın əziləndən sonra qalxması, bunu hər bir insan edə bilməz. Burada möhkəm iradə, cəsarət və güclü xarakter tələb edir. Bunlar da hamısı Farizdə cəmləşmişdi. Ona görə də o 7 il. Bu az bir müddət deyil. Və idmanda 7 il yox. Bunu peşəkar idmançılar bilirlər. 7 gün uzaq qalsan idmandan artıq idmançı formasını itirir. Bu uzun müddətə baxmayaraq Fariz qayıtdı və doğrudan da sözün əsl mənasında böyük qayıdış etdi və yenidən yeni uğurlara imza atdı. Və bugün də belə bir gözəl filmi izləməyə məni də dəvət elədi. Mən də sevə-sevə iştirak elədim bu filmdə. İzlədik. Çox sevinirəm ki, yəni deyirəm, belə bir gözəl insanla tanışdığım var, qardaşlığım var. Çünki hər insana, yəni hər bir idmançıya daha doğrusu qismət olmur belə gözəl insanlarla dostluq eləmək. İnşallah gələcək işlərində də Fariz qardaşıma mən uğurlar arzu edirəm. Fərqi yoxdur, idmanı atsa da, atmasa da o Azərbaycan idmançıları üçün bir nümunədir. İnşallah gələcəkdə öz bildiklərini, öz bacarığını gənc idmançılarımıza öyrədər və yeni dünya çempionları çıxarlar inşallah. Çox sağ olun. Mən Farizə filmi təklif elədim ki, belə bir film çəkək. Farizə çox sağ olsun, razı oldu. Maraqlandı ki, nə filmdir, necə olacaq? Dedim, belə-belə yəni ki, film çəkiləcək səhnə həyatından. Razılaşdırdım Farizə. Sonra başladıq çəkiliş eləməyə. Bizim Beynəlxalq Avrasiya Mətbuat Fondunun rəhbərinin dəstəyi ilə çəkilişlərə başladı. Çox sağ olsun, Qəbələ İdman Klubunun dəstəyi oldu. Asan Radio xidməti dəstək oldu bizə. Uzun müddət çəkiliş elədik. Uzun müddət deyəndə filmə baxan yerdə uzun müddət 7-8 ay arası çəkiliş elədik. Mən bu çəkiliş proseslərində əziyyəti çəkən bütün komandama təşəkkür edirəm və sizə də təşəkkür edirəm ki, bunu işıqlandırırsınız.
adına yazına vatan deyirəm çöldən.